Realdasız. Hazırda biz Müzaffər Azərbaycan ordusunun 28 ildən sonra işğaldan azad etdiyi Zəngilan rayonundayıq. Bizim dayandığımız yer isə Azərbaycanlara məxsus məzarlıqdır. Lakin məzarlıqların ə, vəziyyəti onu deməyə əsas verir ki, ermənlər sanki iz itirmək planlı həyata keçirməyə çalışırlar. Bunların da əsas məqsədi ə, Azərbaycanlara məxsus toponimlərin, məzarlıqların və digər abidələrin ə, dırnaq arası ermənləşdirmə funksiyasını daşıyır. Biz məzarlıklara baxış keçirən zaman onların əvvəlki vəziyyətində heç də əsər-aləmət qalmadığını görürük. Elə sizin də kadrlarda gördüyünüz məzarlıklardan biri də həmin o məzarlıklardan biridir. Ə, bizim apardığımız müşahidələr zamanı onu da qeyd etmək istərdim ki, aparılan müşahidələr zamanı məzarlıklarda olan qara mərmər daşları və məzarların içərisində Ə, həmin qəbrlərə, həmin insanlara məxsus qızıl zinət əşyaları, ə, qızıl dişlər ermənlər tərəfindən oğurlanaraq məhv sənilib. Bu da bir daha onların çirkin niyyətindən xəbər verir. Ümumiyyətlə ərazinin ə, vəziyyəti ürək dağıldır. Siz də bunu bir daha kadrlardan aydın görürsünüz. Yəni bunlar ermənlərin çirkin niyyətinin bariz nümunəsidir. Bu da ə, onların əslində hansı məqsəd güddüyünü göstərir. Tək məzarlıqlar deyil, hətta ətraf görüntülərində əvəlki vəziyyətindən heç bir əsar əlamət qalmayıb. Tarixi abidələr, evlər yararsız vəziyyətə salınıb və yaxud da tam dağıdılıb. Bunlar da ermənlərin bundan əlavə hansı məqsədi güddüyünü xəbər verir. Ümumiyyətlə Ermənistan tərəfi hər zaman çalışıb ki, Azərbaycanlara məxsus abidələri yerləri dağıdaraq iz itirsinlər və dünyaya da sübut eləsinlər ki, əslində bu yerlər Azərbaycana yox, Ermənistana məxsusdur. Lakin tarix hər zaman faktlarla danışır. O faktları isə hər zaman itirmək mümkün olmur. Bu istənilən halda özünü bir üzə verir. Elə məzar daşlarının üzərində yazılan ad, soyadlar da bunu bir daha sübut edir və bunlar ona deməyə əsas verir ki, Azərbaycan qədim torpaq olub. Zəngilan və digər ərazilər də həmçinin Azərbaycan torpağı olub. Burada qəbirdə yatanlar ermənlərin yox, azərbaycanlıların dədə-baba məskəni olub və onlar burada basdırılıblar. Çox şükür ki ə, 28 illik həsrətə son qoyuldu. Əvəllər Zəngilan sakinləri öz dədə-baba torpaqlarını, öz ata-analarının bacı qardaşlarının qəbrlərini ziyarət eləmək arzusunda olsalar da bunu həyata keçirə bilmirdilər çünki Zəngilan rayonu işğal altında idi. Lakin 28 ildən sonra, yəni 2020-ci ilin oktyobrunun 20-sində Azərbaycan ordusunun Zəngilan rayonunu işğaldan azad etməsi ilə bu arzular sanki geridə qaldı və onların istəkləri yerinə yetdi və görünən kadrlar Bir daha onu deməyə səbəb verir ki, Ermənlər nə qədər çirkin niyyətinə əl atmağa çalışsalar da buna tam nail ola bilməyiblər. Qəbir daşlarını əslində ə, bunları uzaqdan görsək, yəni tam yaxından müşahidə etməsək, sanki ə, daş yığıntılardır, da bir-birinin üzərinə aşıb, heç bunların qəbir daşı olduğu o qədər də bilinmir. Hazırda havanın qarlı olması da bu ə, məzarlıqları görünməz vəziyyətə salıb. Bizim hazırda çatdıracağımız bu qədər idi. Reallizəmməkdə davam eləyin.